ABŞ prezidenti Donald Trump Ağ Evdə İsrailin baş naziri Binyamin Netanyahu ilə görüşüb. Görüşdə əsrin sazişi adlandırılan Fələstin-İsrail münaqişəsinin razılaşdırılması planı müzakirə edilib. Liderlər prezidentin yaxın şərq nizamlanması üzrə planını, həmçinin əhəmiyyətli ikitərəfli və regional məsələlər müzakirə edərək məsuldar görüş keçirdiblər, bəyanatda qeyd edilir. Daha əvvəl lider bildirib ki, Ağ Ev yerli vaxtla çərşənbə axşamı günorta nizama salma üzrə planı elan edəcək. Trump qeyd edib ki, Netanyahu ABŞ-ın təşəbbüsünü dəstəkləyib. Vaşinqton administrasiyası başçısının fikrincə, Fələstin tərəfi də gələcəkdə onu dəstəkləyəcək. Bundan başqa prezidentin iddiasına görə bir çox ərəb ölkələri planı dəstəkləyir.